Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Keçmiş məhbus iş başında yaxalandı. Avtobusda qadını qarət etmək istədi. Qaşılıqı götürüb qaçmışam. Mənzil oğruları ələ keçdi. Qənimətlərini satarkən tutuldular. Çətə sökürdü qomunu, qanını çəkirdi. Onun kimi elini maşına qorudu, aparırdı. Rəzalət oğul atasını döyərək körpücü sümüyünü sındırdı. Təfərrüatları bizdən biləcəksiniz. Şirkət gözətçisini döyərək öldürən qardaşlar saxlanıldılar. Bu gəldi, yapışdı mənim sinəmdən, yıxıldıq yerə. Mənzillərə qənim kəsildilər, evlərdən əsasən məişət avadanlıqları oğurladılar. Həmin şəxslər artıq saxlanılıblar. Suraxan rayon polis idarəsi 30-cu polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat zamanı əvvəllər məhkum olunmuş paytaxt sakinləri Rəşid Məlikov və Nəsib Əmirxanov tutulublar. Onların ətrafında keçirilən istintaq əməliyyat tədbirləri zamanı müəyyən edilib ki, dəstə üzvləri mənzillərdən əsasən kondisioner, kombi avadanlıqları, eləcə də digər məişət əşyalar oğurlayıblar. Oğurlanan əşyalar isə sonradan hər iki şəxs tərəfindən dəyər dəyməsinə satılıb. Təxminən bir ay bundan əvvəl dostum Rəşiddən başladıq oğurluq eləməyə. Aradasa 5 dənə ev apardıq, 7 dənə kanıçan ev, 1 dənə kombi. Sonra satdıq onları 6-cı mikrorayonda. Rəşiddən sonra düşüb zabordanın qapımı açırdı, mən girdim, sözdə gözləyirdim. İçəridə sökürdü kombi, kanıçan ev. Sonra kömək edildi, maşına qoyurdu, aparırdı. Səhsi gündə satırdı. Getdik Həbsan qəsəbəsinə. Baxdıq, evlərdə hansında yaşayış yoxdursa, getdik yox. Daxil olduq evə. Daxil olduğumuz evlərdən də yalnız üstünlük verdik kondisioner, kombi aparatları, radiatorlarını, yəni ki, belə ev olub aparmışıq musiqi alətləri, elə ev olub orada olub velosiped, kondisioner. Faktla bağlı hər iki şəxs barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, istintaq əməliyyat tədbirləri davam etdirilir. Suraxan rayonunda avtobuslarda cibgirlik edən şəxs saxlanılıb. Suraxan rayon polis idarəsi və 31-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat zamanı əvvəllər məhkum olunmuş Yanuş Miraçnişenko elə sərnişin avtobusunda oğurluq edən zaman iş başında saxlanılıb. Qeyd edək ki, həmin şəxs bir qadının çantasından pul oğurlayıb hadisə yerindən qaçmağa çalışıb. Bu zaman zərər çəkən hadisədən xəbər tutub və yaranan səs-küydən sonra hadisə yerinin yaxınlığında xidmət aparan polis əməkdaşları Yanuş Miraçnişenkonu saxlaya biliblər. Mən qızı görmüşəm, avtobusda düşmüşəm aşağıya, kaşılıqı götürüb qaçmışam. Qaçanda momentə dalımca qız düşüb, mən yerə kaşılıq atmışam. Ondan sonra heç qaşılıqdan içinə götürməmişəm. Faktla bağlı 31-ci polis bölməsində toplanan material araşdırılması üçün Suraxan rayon polis idarəsinə göndərilib. Əməliyyat istintaq tədbirləri davam etdirilir. Əgər onun əməllərindən zərər çəkən başqa vətəndaşlar da varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, həmçinin Suraxan rayon polis idarəsinə məlumat vermələri xahiş olunur. Pirallahı rayonunda oğul atasına əl qaldırdı, ata aldığı xəsarətlərdən xəstəxanalıq oldu. Cilov adasında oğul ailə münaqişəsi zəminində atası 46 yaşlı Aydın Məmmədağa oğlu Mahmudovu döyərək xəsarət yetirib. Yaralı ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Aydın Mahmudova qapalı kəllə beyin travması, sağ körpücü sümüyünün sınığı diaqnozu qoyulub. Vəziyyəti kafi qiymətləndirilir. Münaqişənin nə üstündə baş verdiyi hələ ki məlum deyil. Hazırda faktla bağlı araşdırma aparılır. Bakıda şirkət gözətçisini qətlə yetirdilər. Qətli törədən iki qardaş isə saxlanıldı. Hadisə sentyabr ayının 28-də baş verib. Bakı şəhər sakini Bağır Piriyevin xəsarətlə xəstəxanaya yerləşdirilməsi və orada ölməsi barədə Xətai rayon polis idarəsinin 35-ci polis bölməsinə məlumat daxil olub. Təxirə salınmaz istintaq və əməliyyat tədbirləri ilə Bağır Piriyevin həmin gün saat 11 radələrində nəzarətçi işlədiyi evincilərdən birinə məxsus bağda Bakı şəhər sakinləri Ramil Ağayev və
qardaşı Kənan Ağayev tərəfindən münaqişə zəminində döyülməsi müəyyən edilib. Əməliyyat axtarış tədbirləri nəticəsində qəsdən adam öldürməkdə şübhəli bilinən hər iki şəxs saxlanılıb. İlkin araşdırma zamanı müəyyən edilib ki, hər iki qardaş hadisə baş verən gün mərhumun işlədiyi MMC-nin ərazisindən zeytun toplamaq istəyiblər. Bu zaman qardaşlar və MMC-nin mühafizəçiləri arasında əlbəyaxa dava baş verib. Bağır Piriyev də dava zamanı aldığı xəsarətlərdən daha sonra müraciət etdiyi xəstəxanada dünyasını dəyişib. Zeytun yığırdı. Bu həmin kişi yaxınlaşdı bizə, əlində dəyənəklə söyüş-söyüş. Yapışdı mənim boğazımdan. Mən bunu əlini götürüb itələyəndə başladı o əlində olan dəyənəklə başıma vurmağa. Mən də dəyənəyi aldım əlindən, elə özümdən uzaqlaşdırmaq məqsədi ilə də qorxutmaq məqsədi ilə belə-belə elədim. Bu gəldi, yapışdı mənim sinəmdən, yıxıldıq yerə. Sağa-sola bir sifirləşdi, öz ayağı ilə çıxdı, getdi. Sonradan xəbər gəldi ki, kişi rəhmətə gəlir. Gəldi ki, bəs siz kimsiniz, sizə kim icazə verir belə elə? Biz dedik ki, sən kimsən? Bu dedi ki, bəs mən buranın axranıyam, mən buranın işçisiyəm. Mən də getdim onlar tərəfə, gördüm ki, bağır Kənanın üstündədir. Bağırı bir dəfə götürdüm, belə çəkdim. Dalaşı düz gəldi yolun qırağına tərəf. Kişinin vurduğunda görməmişəm, Kənanın ona vurduğunda görməmişəm də. Heç birisini görməmişəm, amma yəni Kənanla onun arasında olub. Daha Kənan özü deyil. Faktlə əlaqədar Cinayət Məcəlləsinin 120-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb araşdırma aparılır. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.